mən sizə dünyanın ən kiçik quşu haqqında maraqlı məlumat verəcəm. Dünyanın ən kiçik quşu kolibri quşudur. Bu quş yalnız kiçikliyinə görə deyil, bir çox xüsusiyyətlərinə görə insanlarda maraq doğurur. Kolibri quşunun növləri ən çox Amerikada yayılır. 350-dən çox növü vardır. Ən böyük kolibri quşunun uzunluğu 22 cm-dir. Ən kiçik kolibri quşunun isə uzunluğu 6 cm-dir. Çəkisi isə 2-cə qırandır. Kolibri quşları ən azı mənfi 20 dərəcə hava temperaturunda dözə bilirlər. Bu quşun lələkləri o qədər gözəldir ki, qiymətli daşa bənzəyir. Günəş işığında lələkləri parıldayır. Bütün növlərdə bədənlərinin bir və ya bir neçə yerində yaşıl rəng mövcuddur. Erkək kolibri quşları çox parlaq rəngdə olur. Dişi kolibri quşları isə daha solğun rəngdə olur. Növündən asılı olaraq saniyədə 15-80 dəfə qanat çırpma qabiliyyətə malikdirlər. Bu quşlar qanadlarını çox böyük sürətlə çırpdıqları zaman insanın ağzı bağlı vəziyyətdə səs çıxmasına bənzər bir səs meydana gəlir. Buna görə də ingilislər kolibrilərə vıyıldayan quş adı verirlər. Onlar qanadlarını çox sürətlə çalaraq havada dayanmaq qabiliyyətinə malikdirlər. Bu maraqlı quşlar geri uçmağı bacaran yeganə quşlardır. Kolibri quşların dimdikləri incə və uzundur. Onun çiçəyin nektarı ilə qidalanırlar. Kolibrilər qırmızı çiçəklərə daha çox məbəq göstərirlər. Erkək kolibrilərin çoxu yuva quran həyat yoldaşlarına yardımcı olmurlar. Dişi kolibrilər ağac budaqlarında qayğı ilə toxunmuş bir qab mənzərəsində yuvalar tikirlər. Bu yuvalarda 1-2 ədəd yumurta qoyurlar. Bu yumurtalar ölçüsünə görə kiçik görünsələr də kolibri quşunun boyuna nisbətən böyük sayılırlar. Küp dövrü 14-19 gün arasında davam edir. Bütün heyvanlarda, quşlarda olduğu kimi bu maraqlı quşun da özünə məxsus qorunma xüsusiyyəti var. Belə ki, o incə və uzun dimdiyi ilə təhlükədən özünü qoruyur.